Türkiye'nin Bayraktar TB2 silahlı pilotsuz uçuş aparatları hazırda kiçik, çok yönümlü, ucuz pilotsuz dövüş təyyarələrinin düşmənin ağır silahlanmış canlı qüvvəsini necə aşkar etdiyinin və qarşı durmaların nəticələrini necə qətiyyətlə formalaşdırdığının ən yaxşı nümunəsidir. Bu fikirlər Böyük Britaniyanın Drone Wars nəşrində dərc olunan məqalədə qeyd olunub. Yazıda vurgulanıb ki, 2-ci Qarabağ müharibəsində istifadədən sonra Bayraktar TB2 və digər PUA-ların özlərini döyüşdə sübut etdiyi əksəriyyət tərəfindən qəbul olunur. Qarabağdakı əməliyyatlarda Bayraktar TB2 PUA-ları Ermənistana məxsus yüksək dəyərli hərbi obyektlərin və canlı qüvvələrin yerini dəqiq müəyyənləşdirmək və onları sıradan çıxarmaq üçün istifadə edilib deyə məqalədə bildirilir. Məqalədə qeyd olunur ki, hesablamalara görə 2-ci Qarabağ müharibəsi zamanı TB2-lər Ermənistana məxsus 90 tank da daxil olmaqla 500-dən çox hərbi hədəfi məhv edib.